Cırtdanın qəşəng dostları. Hmm. Mən də kitab gətirmişdim. Qaldı o tərəfdə. Hmm. Ona görə yəni mən də sizə belə oxuduğum qədər sizə biraz məlumat vermək istəyirəm. Necə? Xoşunuza gəlir? Yəni məlumat verim sizə, hə? Siz fikir verməyin, öz üçün danışır da burada. Hə, bunu deyirdim. Deməli burada yazılıb ki, Mənim dostlarımsız, mənim. Hə, hə, hə. Ancaq cırtdanın dostlarısınız, başqasının yox ha. Nə öyrənmək istəyirsinizsə, cırtdan hazırdır. Sizə öyrədəcək. Heç narahat olmayın dostlarım. Hə. Yəqin ki, qurtardı da mən başlayım. Hə, uşaqlar deyirdi ki, burada deməli Uşaqlar deyirəm burada görün nə qəşəng şeylər, yəni ki, oxuduğum qədər nə qəşəng şeylər yazılmış. Cırtdan! Çiçək var xan, nə xanım. Nə qədər sözümü kəsəcəksən axı? Dostlarım mənimdir, özüm bilərəm. Özə mən səndən danışmıram.